Müasir ssenarist ilə klassik ssenarist ilə bir-birindən kəskin şəkildə fərqlənir. Bu fərq xüsusilə internet filmlərinin ortaya çıxmasından sonra yaranıb. Bir ssenarist ssenarini yazdısa və kinorejissora təhvil verdisə, artıq kinorejissorun ssenariyə müdaxilə etmək haqqı var. Yaşayan bir insanın hekayəsi tamamlanmadığına görə filmini çəkmək və yaxud da hekayəsini çəkmək doğru deyil. Yəni, sadəcə 3 cümləni yan-yana düzməklə logline əmələ gəlmir. Yəni, 3 cümlədə bütün filmin təsiratı insanda qalmalıdır. Gündəmdə olan filmlərin ssenaristlərinin mütaliə səviyyəsi aşağı olması filmlərin bərbad olmasına səbəb olur. Vallahi heç başa düşə bilmirəm ki, niyə bizim klubumuz camaatın xoşuna gəlmir? Biz nə eləyə bilərik, ağa bala?